2021-ci ilin investisiya proqramına uyğun olaraq təmiri nəzərdə tutulan Sabunçu rayonu Ramana qəsəbəsinin mərkəzində Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən əsaslı yenidən qurma işləri icra olunub. Uzunluğu 700, eni isə 9 metr təşkil edən sözü gedən küçə qəsəbənin yol infrastrukturu baxımından işlək küçələrdən hesab olunur və keçdi ərazi üzrə xüsusi əhəmiyyətə malikdir. Torpaq örtüklü olan küçə uzun müddət əsaslı şəkildə yenidən qurulmadan istismar olunduğundan gediş-gəlişdə, xüsusən payız və qış mövsümündə problemlərə səbəb olurdu. Məhz bu səbəbdən aparılan yenidən qurma işləri çərçivəsində küçə boyu zəruri olan yerlərdə yararsız qrund qazılaraq çıxarılıb. Əks dolğu işləri icra olunaraq yeni yol yatağı salınıb. Ardınca isə optimal qum qırmandaş qarışığından yol əsası inşa edilib. Vətəndaşların yolun kənarı ilə rahat və təhlükəsiz hərəkətini təmin etmə məqsədi ilə yeni piyada səkiləri inşa edilib. Küçə boyu 22 kəsişmə ilə bərabər səkilərin kənarlarına 2000 paqon metrdən çox səki daş düzülüb. Aparılan təmir işləri zamanı sədd suların yolun hərəkət hissəsindən kənarlaşdırılması üçün zəruri olan yerlərdə yağış barmaqları quraşdırılıb, kommunikasiya xəttlərinin baxış qapaqları yenisi ilə əvəz olunub. Tikinti işləri inşaat norma və qaydalarının tələblərinə əsasən tərtib olunmuş qrafika uyğun şəkildə agentliyin rəhbərliyinin birbaşa nəzarəti altında həyata keçirilib. Qeyd edək ki, 2019 və 2020-ci illər ərzində Sabunçu rayonunun 200 kilometrdən artıq qəsəbə daxili küçə və yollarının təmiri işləri icra olunub.